Vətəni sevmək azdır, onu qorumaq gərək. Vətənim demək azdır, vətənin olmaq gərək. Vətəni sevmək imandandır, deyiblər ullarımız. Bəli, onlar öz imanları ilə, onlar vətənə olan sevgiləri ilə, məhəbbəti ilə vətən yolunda, torpaqlarımız yolunda böyük bir zirvəyə, şəhidlik zirvəsinə ucaldılar. Xalqımız torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə canlarını sipər edərək, şəhidlik zirvəsinə ucalan igid oğullarımızı heç bir zaman unutmayacaq. Bugün biz şəhid ailələrinin ziyarətinə başlamışıq. Ziyarətimizin davamı olaraq Qusar rayonunun Ləgərqışlaq kəndinə gəlmişik. 2002-ci il təvəllüdlü Şirinov Vüsal Novruzoğlu. Onun keçdiyi o qısa döyüş yolundan bəhs edəcəyik. Gedək. Vətən igidlərinlə əyilməz başım, müqəddəsdi oğluna torpağın daşın. Dillərdə dastan olmuşsan, ölməzliyə ucalmışsan, Allaha əmanət ol, şəhid qardaşım. Dillərdə dastan olmuşsan, ölməzliyə ucalmışsan, Allaha əmanət ol, şəhid qardaşım. Allahın əmanəti, cənnətinin ziynəti, halal et bu zəhməti bizlərə, şəhid qardaşım. Millətinin qeyrəti, igidliyin ibrəti, halal et bu zəhməti bizlərə, şəhid qardaşım. Vətən oğluna əzizdir hər qarışın, illərə örnək oldu bu haq savaşın. Tərlan kimi ötüb keçdin, ən uca zirvəni seçdin, Allaha əmanət ol, şəhid qardaşım. Tərlan kimi ötüb keçdin, ən uca zirvəni seçdin, Allaha əmanət ol, şəhid qardaşım. Dağla insan fərqini özün seç, özün ara. İndi insafla denən dağ hara, insan hara. Dağ insan qoruyur, nə ki dağlar insanı. Dağ yox, insan veribdi dağlar yolunda canı. Torpağın uğrunda əgər ki ölən olmaz, o torpaq çiçək açmaz, o torpaq vətən olmaz. Söz yox ki, insanların içində namərdi var. İnsanda var, dağ nədir? Dağdan böyük dərdi var. Ey şəhidin anası, sən ey bəxtəvər qadın, qorxursan ki, anasız qalar orada övladın. Zərrə narahat olma, ümmətin anası var. Bu ümmət anasının nə qədər balası var. Böyük oğlum düşürün, Vüsal. Allahın verdiyi qismətlə böyütdük, burayı başa çatdırdıq. Məktəbi qutardı kənddə 9-cu sinifi, Xudatda 11-i qutardı. Allahın izniylə getdi hərbiyə, elə bən korpusudur deyəsən.
Yaxşı idi, bir dəfə şikayət olmadı. Heç bir şikayət, heç bir narazıçılıq olmadı. Mayın 28-i PÜSƏQ qəbul elədilər. Biz o vaxta qədər gedə bilmədik bu pandemiyaya görə. Oradan gəldi, düşdü Füzulidə, Kürmamudlu kəndində. Hərbi hissədi, ora düşdü. Nəsə elə bu gün sabah onun elədiyim məcburiyyət qarşısında biz ora getmişik. Mən belə başa düşürəm, yəqin ki, o onu ya hiss eləyib, ya ona ayan mı olub. Mənə deməyib o ki, papa sizi görmək istəyirəm, mütləq gəlin. Amma qardaşına, anasına bunu demişdi ki, gəlin, sizi görmək istəyirəm. Onun o istəyinlə biz ora gedə bildik. Yəni, qismət oldu əvvəlallah. Getdik mən, anası, bacısı, qardaşı. Sağ olsun bizi aparandı. O da böyük bir savaba girdi. Hər bir ananın arzusu olan ki, mənim də arzum idi. Oğlum vətən, necə deyirlər, vətənə qulluq eləsin, hərbiyə getsin. Belə də oldu. Hər dəfə zəng eləyirdi. Ana, narahat olma, yerim çox əladır. Fəxr elə ki, mənim kimi oğlum var. Çox sevinirdim. Günlərin bir günü, oktyabrın 26-sı, mən Vüsalın xəbərini eşitdim. Mən Vüsalla fəxr eləyirik ki, bizim belə cəsur igid balamız var, şəhid oldu. Yəni, bizim üçün o uşaq olsa da, vətən üçün böyük bir kişi idi. Getdi canla, başla, canını fəda elədi vətən üçün. Allah rəhmət eləsin babamıza, ruhu şad olsun, vətən oğludur. Tək bizim yox, bütün Azərbaycan oğludur. Cavan canı ilə vətənini qorudu. Şahid oldu, körpə bala. Sinəsini qabağa verib, bayrağımızı uca tutdu. Can atır demişim, mən əsker gedirəm, vətəni qorunmağa gedirəm. Yazısı bıraq edəmişim. Çox yaxın bir dostum olub, çox yaxşı uşaq olub, mənə çox yaxşı dost olub. Çox ağır bir hissdir ki, şəhid oldu, bəxti beləymiş demək ki. Allah rəhmət desin bütün şəhidlərimizə. Çox qəsirçılığına büyüyüblər, atası anası zəhmət keçdir, birini tapanda birini tapmayıb, elə büyüyüblər, çox tərbiyəli uşaq idi. Allah qəni-qəni rəhmətləsin. Allah atanasına səbir versin. O bir onları şəhidi deyil, bütün kəndimizi şəhididir. Qırır duyuruq, vətənimiz, torpağımız üstündə vuruşublar. Allah bütün ordumuza kömək olsun. Şəhid qardaşı kimi necə hiss edirsin özünü? Şəhid qardaşı kimi fəxr edirəm ki, həqiqətən ki, mənim qardaşım şəhid olub. Boyu balaca, bədəni balaca olmağına baxmayaraq, yəni ürəyi böyük olub, həqiqətən. Yəni, çox vuruşub da həqiqətən ki, yəni, mən fəxr edirəm belə bir şeydən ki, mənim qardaşım da şəhid oldu. O hələ mənim insan öz evə qalxa bilmir. Mən elə gözləmirdim onu, başqa cürə. Mən elə onu başqa cürə gözləyirdim ki, onu ağlaya-ağlaya yox, gülə-gülə qarşılamaq istəyirdim. Başqa cürə yox. Onun arzularının başqa cürə idi ki, gəlsin, amma belə yox da. O bizim başımızı uca tutdu, anamın, atamın sözünə baxırdı. Heç vaxt atamın, anamın sözündən çıxmırdı. İstəyərdim ki, mənim qardaşımın adı Ləyər Qışlaq Məktəbinə adı verilsin. O bizim başımızı uca tutdu. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməz, vətən bölünməz. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bir
bilmirəm, gah sevinim, gah ağlayam. Adını tarixlara yazdı şehidlər, haqqlar qahına qalxdı şehidlər. Bayraqları bayraq edən üstündəki qandır. Torpaq, əgər uğrunda ölən varsa, vətəndir. Xalqımız heç bir zaman şəhid ailələrini unutmamalıdır və unutmayacaq da. Çünki onların da ümidləri var idi, onların da arzuları, muradları var idi. Şəhid ailələrinə, onların bu dünyada qalan yadigar övladlarına qiymət verək, dəyər verək. Çünki bu torpağı, bu azadlığı, bu qələbəni bizə şəhidlər öz qanları ilə, öz canları ilə hədiyə etdilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin.